Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məşhur Kiss Rock qrupunun həmtəsisi, vokalisti və baş gitarçısı Paul Daniel Ace Frehley vəfat edib. Axşam az xəbər verir ki, musiqiçi keçən ay yıxılaraq aldığı xəsarətlərdən dünyasını dəyişib. Onun 74 yaşı var idi. Qeyd edək ki, Space Odyssey obrazı ilə tanınan Daniel Frehley 1973-cü ildə yarandığı gündən bəri sözgedən qrupunun əsas üzvlərindəndir. Xalq artisti Niyaməddin Musayev mahnılarını ifa edən gənclərə səslənib. Axşam az xəbər verir ki, sənətçiyə Show MTV-yə müsahibəsində mahnıları ilə bağlı şərtini açıqlayıb. Bunlar tarixi mahnılardır. Onları zədələməsinlər. Gənc müğənnilər mahnının orijinalına qulaq assınlar. Əslini dinləmirlər, amma ondan sonra çıxanlara qulaq asırlar. Bəlamız bax, buradadır. İstərdim ki, gənclər mənim mahnılarımı oxuyurlarsa düzgün ifa etsinlər.